Avropanın bir neçə dövləti son günlər bizim fındıq məhsullarımızı almayaraq geri qaytarıb. Səncə səbəb nədir bizim fındığımızı bəyənmirlər? Allah, nə bilərəmiş. Ümumiyyətlə, fındıq yiyirsən? Yiyirəm, ha. Dadında, keyfiyyətində fərq görürsən nəsə? Ümumiyyətlə, sən fikrimi deyiləndə, səncə səbəb nə ola bilər? Bağlaşır. Qiymətə görə də düşünürsən. Başqa? Başqa nə bilər gələ bilər qalqına? Valla, çox sağ olun. Fındıq məhsulumuzu geri qaytarıb. Almayıblar. Sizcə səbəb nədir bizim fındıqlarımızı bəyənmirlər? Nə deyə bilmərəm. Ümumiyyətlə, necə düşünürsünüz? Yəni, konkret səbəb o? Nə bilim, ola bilsin, bəyənməyiblər, ya nədirsə, nə bilim. Qiymətə görə ola bilər, yoxsa keyfiyyətə görə? Bəlkə də qiymətə görə, bəlkə keyfiyyətə görə dəqiq deyə bilmərəm. Ümumiyyətlə, əvvəlki yediyiz fındıqlarla indikinin arasında fərq var nəsə dadında, keyfiyyətində? Nə bilim, mən çoxdandır fındıq yemirəm, bilmirəm. Çox sağ olun. Avropa bizim fındıq məhsullarımızı geri qaytarıb. Sizcə səbəb nədir, bəyənmirlər bizim fındığımızı? Deyə bilmirəm. Mən fındıq alverçisi deyiləm. Ümumiyyətlə, yediyiz fındıqlar arasında fərq var keçmişlə indiki arasında? İndi düzdür. Biraz keyfiyyəti yaxşı deyil. Elə çox güman ki, ona görə də ola bilər səbəb. Elə bu nətər deyərlər, bizim üçün daha yaxşı. Bu satılsın öz xalqımıza. Öz xalqımıza satılsın. Çox sağ olun. Dedi ki, Avropa bizim demək olar ki, xeyli fındıq məhsulumuzu geri qaytarıb, almayıb. Sizcə buna səbəb nədir bizim fındığı bəyənmirlər? Nə bilim, Allah. Bizim fındığı bəyənmirlər, Allah bilir. Səbəb nə ola bilər, da? Məsələn, bir... Haradasa yağın sortu yoxdur, da ona görə. Sortsuz fındıqdır. Ha, sortsuz fındıqdır. Bəlkə qiymətsizdir bizim fındıqlar. Yo, nə zəni, fındıq. Fındıq elə fındıqdır da. Yo, məhsuluna görə da, şey, keyfiyyətinə görə. Vallahi nə deyim? Ümumiyyətlə, fındıq arasında fərq var sizcə keçmişlə indiki arasında, yəni yediyimiz fındıqlar arasında? Abişdə, mən fındığı yemirəm, qoz yeyirəm. Hə, başqa şey, nə bilir, fındıq barəsində nə danışım sənə? Mənə hala verirsən, hala yazıb verirsən? Kanal olmuşam. Ha, kanal olacaq, vallahi yox. Bizim təxminən bir xeyli fındıq məhsulumuzu geri qaytarıb. Sizcə səbəb nədir ki, Avropa bizim fındığımızı bəyənmir? Keyfiyyəti yoxdur, ola bilsin. İndi bu keyfiyyəti şeyi heç kim qaytarmaz geri bala. Ya, ola bilsin keyfiyyəti yoxdur. Məsələn, nəsə xəstəlik var fındıqda mı, zətdən mi? İndi aparan şəxslərdən nəsə biliblər qaytarmaz, elə belə qaytarmazlar. Siz yaşınız çoxdur, yəni ki, əvvəllər fındıqlar da görmüşsünüz, indi də görmüşsünüz. Yəni, bir fərq hiss eləyirsiniz bu fındıqlar? Əlbəttə. Qabaq fındıqlar olur, həmi keyfiyyətsə yaxşı, həmi necə deyim, özü belə böyük olurdu, kəmiyyətsə, keyfiyyətsə, hər bir tərəfli yaxşı olurdu. Şimdi indi o fındıqlar yoxdur da, həmi o dərəcədə məsələn əkə bilmirlər, həm də ki, məsələn, keyfiyyət yoxdur. Çox sağ olun. Hə, sağ olun.